Axşamınız xeyir bir daha. Deməli, qaldığımız hissədən davam edək. Bir dəqiqə. Deməli, qalmışdı bizdə 8-ci sinif 7-ci unit, bəli. Deməli, 8-ci sinif 7-ci unitdə hansı sözlərimiz var? Hardship çətinlik, poison zəhərlənmək, awkward yöndəmsiz, daha sonra rival və succeed. Deməli, succeed uğur, rival da açığa çəkmək, yəni meydana çəkmək və yaxud da açığa çıxartmaq mənasında. Embarrassed or nervous, utanmış, əsəbləşmiş. Deməli, pərt olmuş kimi. To get ill or die as toxic substance get into your body. Bu poison da zəhərlənmək. To let something that was previously a secret become known, revealed. Difficult and unpleasant condition of life, hardship. To achieve something that has been aimed for, success. Aquat'daki, bir de aquat qaldı da, səhv eləmirəmsə. Aquat'daki A variantıdır. Növbəti hissəyə keçək. Növbəti hissədə yeni sözümüzü mən görmürəm hələ ki. Aha, idi ilə ayıncının fərqi nədir? İdi canlıya aid olur. İdi və ayıncı adjective are used to talk about a person's feeling or opinion. İnsanın düşüncələri və rəyləri, fikirlərində istifadə edilir. İdi və ayıncı adjective are used to describe things, people, place, activity. Və istifadə olunur təsvir edərkən şeyləri, insanları, yerləri və fəaliyyətləri. Belə deyək də, canlıda həm ayıncı, həm idini işlədir. Cansızda isə yalnızca ayıncını işlədə bilirik. Onda the film is boring. My job is tiring. She felt bored. I am tired. The people are entertained. Bir də Chaplin's movies are entertained. Deməli, cansız da ayıncı, canlı da idi. Amma canlılarla ayıncı da işlədə bilərik. Buna diqqət edək və artıq biz qaydana biləriksə işlədə bilərik. Burada da used to be to make two new sentences. Yeni cümlələr, iki yeni cümlə to be-dən istifadə edərək qururuq. Misal üçün, the movie bored us. İki cümlə formasında işlədirik, həm canlı ilə, misal üçün, biz sıxıldıq və film sıxıcıydı. Bu formada işlədirik. Daha sonra gələk, burada hansı sözlərimiz var? Popular, fat, amusing, special, talented, interesting, boring, athletic, big, hardworking, exciting, active, tall, outstanding, bir də short. Deməli, popular nədir? Məşhur, hamımız bilirik. Fat nədir? Kök. Yağlı, pili deməkdir. Special, xüsusi, amusing, əyləncəli. Daha sonra talented, istedadlı. Interesting, maraqlı. Boring, darıxdırıcı. Athletic, atletikdir hələ. Weak, zəif. Hardworking, çalışqan. Exciting, həyəcanlı, zövq verici. Active, fəal, tall, hündür. Outstanding, məşhur. Short-dakı qısa deməkdir. Deməli, simple, derivative, compound, phrasal, adjective, nounlar haqda məlumat verib. Simple adjectivelər bir kökdən ibarətdir. Derivative kök və şəkilçi, compound mürəkkəb və tərkibi adjectivelər, well educated kimi, noundakı noun isimdir və yuxarıda verilən sifətləri düzgün formada yerinə qoymaq lazımdır. Misal üçün, political derivative adjective aiddir, special derivative aiddir, silent, simple aiddir, great, simple aiddir, rich, simple aiddir, lifetime,
compound'dur, well educated compound'dur. Daha sonra orada hardworking çalışkan compound daxildir. Daha sonra interesting maraqlı, interest sözündən yaranıb. Entertaining bu da derivative daxildir, building nouna daxildir. Üzr istəyirəm, lifetime-da səhv, deyəsən səhv dedim mən. Səhv eləmirsə compound dedim, amma noundur. Fikrim yayınıq oldu. Building bina isimdir, karton isimdir, happiness xoşbəxtlik isimdir, talented istedadlı. Bu artıq talentdən düzəlib. Clever ağıllı, sadədir. Ugly kifir sadədir. Stupid axmaq, beautiful gözəl. Yəni kökünə baxan kimi bilirik ki, sadələr, düzəltmələr, interest lovely, sevimli, love'dan yaranıb. Trip sadədir, emotional düzəltmədir. Well, non, mürəkkəbdir. Hungry, hang. Wise, müdrik sadədir. Well mentioned, frazal adjektivə daxildir. Life, noun'dur. Intelligent, intellect sözündən yaranıb. Boring, bore, darıxmaqdan yaranıb. Poverty, power. Kasıblıq bu artıq ismə daxildir. Kind'daki mehriban mənası var, növ mənası var. Növ kimi ismə daxildir, mehriban kimi sadə sifətə daxildir. İnstant ani deməkdir. Dwarf isə cırtdan. Çox balaca olan insan, yəni belə deyək də cırtdan. Burada bir şey yoxdur. Baxaq, nominated. Star Part Critic Animated Film Premiere. Burada yeni bir söz görmədim mən. Ona görə keçirik növbəti hissəyə. Burada relative pronounları düzgün qoymaq lazımdır. Who-nu nə zaman işlədirik? Boşluqdan əvvəl canlı və boşluqdan sonra xəbər gəlirsə biz who işlədirik. Hansı ki birinci cümlədə who olmalıdır. Composer and musician, musician who made the world. Müzisyəndən sonra nə gəlib boşluqdan sonra xəbər deməli who olmalıdır. Which nəzəti nə zaman işlədirik cansızda? Zət özündən sonra xəbər tələb edir, canlıda da işlədə bilirik. Zəti who-mu işlədirik canlıda, amma özündən sonra yenə canlı gəlmək şərtilə. Who-da da özündən sonra isim gəlməlidir. Məsələn, 8-ci də who-z olacaq, 7-ci də who olacaq, 6-cı da who-mu olacaq və s. Bu formada qoya bilərik yerinə. Əsas qaydasını bilirik. Daha sonra baxaq, yeni sözlərimiz var mı? Lesson 4-də. Daha doğrusu, listen again dinləmənin içindədir hər halda. Listen to the song. Hə, mahnıya qulaq asmaqdır. Mahnıya qulaq asmaq lazımdır və buraxılmış sözləri tapmaq lazımdır. Dinləmə, o dinləyib etmək lazımdır bunu. Sadəcə olaraq mən sözlərin tərcüməsindeyim. Mess up. Nə deməkdir mess up? Pisləşmək, belə deyək də, vəziyyətin pisləşməyi deməkdir. Vəziyyətin pisləşməyi. Daha sonra give in. Give in, güzəşdə getməkdir. Take a deep breath, dərindən nəfəs almaqdır. Dərindən, nə yəni, dərindən nəfəs almaq, yəni, necə deyim? Baby, you have done enough. Take a deep breath, dərindən nəfəs ala bilərsən, belə deyək. Beat up. Beat up vurmaqdır. Vurmaq, öz-özünə vurmaq, özünə zədələmək belə mənada işlədilir. Daha sonra nə var burada? Bir də keep on qalıb. Keep öz-özlüyündə saxlamaq deməkdir. Keep on davam etdirmək. Yəni, ondan işlənəndə olur davam etmək. Deməli, daha sonra baxaq burada definitionlardan, definitionlara baxaq, görək özünə dediyimiz sözləri uyğunlaşdırmaq lazımdır. Daha sonra görək var mı yenə yeni sözümüz?
burada. Followers, izleyicilerdir. Injustice, ədalətsiz. Poor, kasıb. Courageous, cəsarətli. Rob, uğurlamaq. The was, the ki, var, dövlətdir. Definitionlarda to take someone as a prisoner, to steal from, brave, rich people, people who have no money. Bir de caption dememiştim. A person who does things after somebody else has done. Bir de unfairness. Unfairness'dan başlayıq ilə axırdan injustice deməkdir. Altı followers, the people who have no money, poor, the rich people, zəngin insanlar, wealthy, the wealthy, brave, qoçaq, courageous, to steal from, robbed, oğurlamaq, to take someone as a prisoner, buna da capture. Keçək unit 8-ə. Görə çox söz yoxdursa bunu da deyək. Inhabitant, sakin, məskən deyirdim, sakin deməkdir. Daha sonra Manchester əcdaddır. Növbəti lesson 2. Baxaq, var mı burada bilmədiyimiz söz? Burada iki dənə ulduzla verilmiş sözümüz var. Biri genişdir, digərdəki şəhər mərkəzində an area outside the city center. Deməli, başqa, aha, burada da əlaqəsi kəsilmiş, izolə edilmiş, detached, semi-detached, joined to another on one side, bir tərəfli birləşmək. A cellar, a room below ground level. Başqa yeni sözümüz, baxaq görə, indi gəlirik, harada var, mətində var. Deməli, steals, birinci sözümüz. Deməli, stilts da qaldıq. Their homes are hot on stilts, direkt. Floating huts, üzən daxmalar. Conventional uyğun, şərti. Float, üzmək. Narrow boats, dar qayıqlar. Waterway, su yolu. Kanaldakı kanaldır. Uzlaşdıranda, definition eləyəndə, a long thin stretch of water that's actually made either for boats to travel along or for taking water from one area to another. One of a set a long pieces of wood or metal used to support a building so that it is above the ground or above water to stay on the surface of a liquid and not sink. A long boat that's used on a canal relating to accepted or traditional space of doing something. A narrow area of water such as a river canal that ships or boats can sail along. Bu kanaldır. A narrow area of water, dar su yolu, hansı ki, such as a river or canal, river, çay veya kanal kimi, hansı ki, gəmilər veya qayıqlar onun uzununa yalnızca üzə bilirlər. Waterway su yoludur, su yoluna uyğun burada nədir? One of set a long pieces of wood or material. Bu şeydir. Stilts-dir. Daha sonra to stay on the surface of suyun üzündə qalmaq, batmamaq, float-dir. Üzmək. A long boat that's used on a canal. Uzun qayıqlar, hansı ki kanallarda istifadə olunur, narrow boats. Relating to accepted or traditional ways of doing something, bu conventional-dır. Hansını demədik? A long thin stretch of water that's actually made easier for boats to travel along or for taking water from one area to another. Bu da water or way-dir. Keçək növbətində yeni sözlər görək nə var burada. Deməli, gəldi növbəti mətnə, yuxarıda səhv etmirəmizə qaçırmadıq. Hansısa bir söz. Bir də nəzərdən keçirdək.
Deməli burada has şübhə deməkdir. Burada arıların içine girdiği özleri için olan evleridir. Burrows and holes yuvadır. Shells mermidir. Həm də bu heyvanların üzerinde olan bu qabıq. Bir de three hollows oyuq çuxur. Yəni içi boş olan oyuq çuxur mənasında işlədilir. Daha sonra keçək növbəti definitionları deyir. Tribe nədir? Səbor nədir? Dəm, kərəvan, bir də bambu haqqında. Deməli, elə birinci başlayaq bambu ilə. Bambu nədir? Deməli, beşinciye uygun gelir variantlarımızdan. Bambu ağacıdır da. Yani baxaq görə hansı uygundur buna. A painted wooden vehicle that is pulled by a horse and in which people live an area outside the city. A tall tropical plant. İ variantı ona uygun gelir. Bambuya. Çünkü bambuk ağacı demektir. Ona da uygun gelir. İ variantı. A tall tropical plant that has hard hollow stem. Karavandı. A vehicle. A painted wooden vehicle that's pulled by a horse and in which people live. Budur. Daha sonra dem nədir? Dem deməli oxuyaq digərlərini. Band, sad, barrier. Yəni an area outside the city center deyil. A barrier. A variantı doğrudur. A barrier that's built across a river. Deməli, çayın belə deyək də, qarşısında tikilmiş barrier, sədi deməkdir. Səbəb şəhər kənarı deməkdir də. An area outside the city center. Bir de qaldı bizim tribe, dəstə, qəbilə. O da bir variantı uyğun gəlir. Burada it is, it haqqında mən məlumat vermişdim əvvəlki dərslərimizdə. Və unit 9. Ən sonuncu dərs. Bunu da növbəti dərsdə izah edərəm ki, daha çox olmasın. Uğurlar.